Böyük Britaniya Əfqanistanda IŞİD'in hədəflərinə yeni hücumlar etməyə hazırdır. Bunu Britaniya Hərbi Hava Qüvvələrinin baş qərargah rəisi Michael Wilson deyib. Stat: Nəticə itibarilə hər şey IŞİD'i məğlub etmək üçün qlobal koalisiyada rol oynaya bilməyimizə bağlıdır. İstər zərbə endirməklə, istərsə də silahları müəyyən bir ölkəyə tez və lazımi miqdarda köçürməklə. Statın sonu.